وَمَا أَرْسَلْنَا مِنْ قَبْلِكَ إِلَّا رِجَالًا نُوحِي إِلَيْهِمْ فَاسْأَلُوا أَهْلَ الذِّكْرِ إِنْ كُنْتُمْ لَا تَعْلَمُونَ. Aziz mühterem dostlar, kardeşler, en birincisi uca Allah'a hem de sanalar olsun ki bizleri bu mübarek meclise topalayıp, əqiq meclisinə. Bu da Peygamber sallallahu aleyhi ve sellemin həvəsləndirdiyi, teşvik elədiyi bir meclisdir. Ve biz de bu yenide olan uşaq için xeyir dua istəyirik Allah'tan. Cəaləhullahu mübarəkən alə ümməti Muhammedin sallallahu aleyhi ve sellem. Allah da onu Muhammed ümmətinə xeyirli, bərəkətli bir evlad etsin. Həmçinin valideynlərin onunla gözün aydın etsin. Ve onların qiyamət günü başlarına tac qoyan Quran hafizlərindən eləsin. Demek bu fürsətdən istifadə edərək istəyirəm ki, hazırda günümüzdə hamımızın ehtiyac duyduğumuz bir məsələ barədə danışaq. O da cemaat namazı və onun əhəmiyyətidir. Ümumiyyətlə, namaz müminin həyatında ən əhəmiyyətli olan bir şeydir. Ən əhəmiyyətli olan bir şeydir. Çünki namaz Allah-u Teala'nın insanlara vacib etdiyi elə bir şeydir ki, hətta xəstələr belə, müsafirlər belə, hətta döyüşdə olan mücahidlər belə onu tərk etmələrində heç bir üzr yoxdur. Bax, mələkə Allah-u Teala müəyyən rüsxətlər verib, lakin heç bir üzr yoxdur. Hətta cemaatla qılmaq. Cemaatla qılmağın özündə də heç bir güzəş yoxdur. Hətta döyüşdə belə qorxu namazı deyə şəriətimizdə belə bir gözəl çıxış yolla var ki, qorxu halında da hansı şəkildə namaz qılmaq olar. Allah Teala Qurani Kərimdə buyurur ki, İnna salata kanat alal mu'minina kitaban mawquta. Həqiqətən də namaz möminlərə bəlli bir vaxtlarda fərz edilmişdir. Bəlli vaxtlarda. Demək, namazın bəlli vaxtları var. Və ən əfsəl vaxtı da hansıdır? Namaz girən kimi qılmaq. İşa namazı istisna olmağına. İşa namazı yaxşıdır ki, biraz uzadı, sonra qılasın. Başqa bir ayətdə uca Allah Teala buyurur ki, Hafizu, Allah Teala ki, Hafizu alə salavati və salatil vusta və qumu lillahi qanitin. Namazları qoruyun, ələxüsusda əsr namazın. Ələxüsusda əsr namazın və Allah üçün səmimi olaraq ayağa qalxıb namaz qılın. İmam Əl-Qurtubi rahimehullah böyük müfəssirlərdəndir. Deyir ki, hafizu sözü o deməkdir ki, ümmətin cemaat olmasında mühafizəkar olun. Ümmətin cemaat olması, yəni cemaat şəklində namazları qoruyun. Namazı gerçək şəkildə qorumaq onu cemaat şəkildə qılmaqdır. Cemaat şəkildə qılmaqdır. İmam Tabari rahimehullah deyir ki, Allah Subhanahu Taala bununla qəsd etdiyi odur ki, vacib namazları vaxtlarında qılın, vaxtlarında qılın. Və ələxsus da əsr namazın. Əsr namazı məxsusi olaraq zikr olunması onun öz fəzilətinə dəlalət edir. Əbu Hüreyrə radiyallahu anh rəvayət edir ki, Allah Rasulü sallallahu aleyhi və sələm buyurdu ki, Salatur rəculü fil cəmaəti tudu'afu alə salatihi fi beytihi və fi suqihi 25 da'fə. Kişinin evində və yaxud da dükkanında qıldığı namaz, cemaatla qıldığı namaz, kişinin cemaatla qıldığı namaz, evində və dükkanında qıldığı namazdan 25 dəfə savabı dərəcəsi yüksəkdir. Və zəkə ənəhu idə tavadda əfə əhsənəl vudu. Bu, ona görədir ki, o gözəl şəkildə dəstəmaz alıb və onu gözəlləşdirərsə, tam kamil şəkildə alarsa. Thummə xaracə iləl məscid, sonra məscidə gedər. La yuxricuhu illə salə və onu evindən çıxardan yalnız namazdır. Yəni, başqa niyyət qatışdırmasın. Kiyə gedin, filan kəsləri görürüm, istin yanından kalpası alım, nəmlə qarım. Yox, niyyət xalis Allah üçün olsun. Ged cəmaat namazda. Orada sonra nə ehtiyacların var? Görərsən, qardaşları görərsən, oturarsan, alver eləyərsən, niyə inəyərsən, məsidə kələrdə o başqa. Amma məsidə getməkdə, deyir ki, la yuxricuhu illə salə, onu yalnız namaz çıxartdı. Ləm yuxda xutbatən illə rufiət ləhu bihə dərəcə. Atdığı hər bir addıma görə onun dərəcəsi qalxır. Və xutda ənhu bihə xatiyyə və həmçinin də günahı pozulur. Fə idə sallə ləm təzəlil mələikətə tusalli aleyhi mədəmə fi musalləhu. Deyir ki, o namazı qılıb, bitirib yerində oturduğu təqdirdə mələklər onun üçün dua edir. Deyirlər ki, Allahümə salli aleyhi, Allahım ona xeyir dua ver. Allahümə rəhəmhu, Allahım ona rəhmet. Və la yəzəlu əhədukum fi salatin mən təzəras salə. Sizlərdən biri bir namazı qılıb, başqa namazı gözlədiyi təqdirdə də həmin o vaxtda da namazdakı kimidir. Görün, Allah'tan onun nə qədər böyük lütfi vardır. Abdullah ibn-i Umar radiyallahu anhümə deyir ki,
Enne Resulullah sallallahu aleyhi ve selleme gal, salatul cemaati tufaddalu salatul fezzi bis 27 derece. Kişinin tek şekilde kıldığı namazdansa, kişinin cemaat şeklinde kıldığı namaz, tek kıldığı namazdan 27 defa ecri çoktur. Burada neçe defa geldi? 27 defa. Ona göre insan cemaat namazlarına heris olmalıdır. İmam İbn-i Battal rahimahullah deyir ki, bunun 27 dəfə və yaxud da 25 dəfə gəlməsində məqsəd ondadır ki, savabın və əcrin mükafatının çox verilməsində. Ona görə 25-27 ona görə deyilir. Yəni o 25 dəfə artıq savab qazanır. Misal üçün deyək ki, evdə namaz qıldın, 100 savab götürdün o evdə qıldığın namaza görə. Onu məsciddə qılsın, 100-ü vur 25-ə və yaxud da 27-yə. Təsəvvür edirsiniz? Gör nə qədər Allah Taala'nın lütfü böyük öz qullarına qarşı onlara necə? Kəbədə qılınan Türkiyədə namazın nə qədər savablar? Kəbədə qılınan 100 min. Məsələn, hədisi necə başa düşməliyəm? Yəni Kəbədə qılınan namaz başqa harada bütün məscidlərə nisbətdə 100 min dəfə savabı artıqdır. İstisna da Kəbədə olur. Ha. Ha, bəli, Kəbədir, Məscidil Aqsadır. Məscidin adı. Ha? Gedir, ha. Ha, Məscid-il Aqsadır, Peyğəmbər sallallahu aleyhi ve sellem məscidi, bir də Kəbədir. Bunlarda fəcir, bunlarda savab çoxdur. Peyğəmbər sallallahu aleyhi ve sellem məscidində nə qədərdir? Kim deyər? 5 min. 50 min savab. 100 min oradadır. 50 min də. 100 min. 50 min savab. 500 min, 500 min, 500 min. Yerusəlimdə 500 də gəlib, 250 də gəlib, ən səhih olan 250-dir. Allah aləm. Məkkədə, Mədinədə 1000. Baxın, Əbu Musa Əl-Əşəri radiyallahu anhu deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem belə dedi. Əzamun nəsi əcran fissaləti, qardaşlar sakit. Əzamun nəsi əcran fissaləti əbəəduhum fəəbəəduhum məmşə. وَالَّذِي يَنْتَزِرُ الصَّلَاةُ حَتَّى يُصَلِّهَ مَعَ الْاِمَامِ اَعْزَمُ اَجْرًا مَنِ الَّذِي يُصَلِّي ثُمَّ يَنَمْ Buyurur ki, insanların ən əzəmətlisi əcr yönündən o kəsdir ki, namazı getdiyi məsafə evindən daha uzaqdır. Deyir, adam var evin dibində deməkdir, adam var biraz uzağa gedir. Onun əcri daha əzəmətlidir, daha böyükdür. Hansı ki, ora ayaqla yeriyə-yeriyə gedir. Və o kəs ki, namazı qılır, və namazı qılır və növbəti namazı gözləyir. Onun əcri daha çoxdur, nəinki bir namazı qılıb yatıb, sonra qalxıb öbürsü namazı qılandan. Aydın da. Abu Hüreyrə radiyallahu anhu deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm belə dedi. Mən tətəhhərə fi beytihi, thumma məşə ilə beytin min buyutilləhi li yugdiyə faridatan min faraidillə. Kim evində gözəl şəkildə dəstəmaz alıb, Allahın fərz etdiyi namazlardan hər hansı birin onun evlərində əda etmək üçün gedərsə, kənət xutuvatihi ihdəhumə xutta xatiətən və l-uxra turfa'u dərəcə. Deyir, onun attığı hər bir addıma görə ona savab, digər addıma görə isə bir günah pozulur. Bir savab yazılır və bir günah isə pozulur. Ubey ibn Kəb radiyallahu anhu rəvayət edir ki, kənə raculun lə ələmu raculən əbəd minəl məscidi minhu. Bir kişi tanıyırdım ki, hansı ki tanıdıqlarımın içində məsciddən ən uzaqda yaşayan idi. Və kənə lə tuxtiuhu salət və heç bir namazı qaçırtmırdı. Qalə fəqilə lə, dedi ki, mənə belə deyildi. Əv qultulə və yaxud da ona belə dedilər. Ləv iştərayt ximaran tərkəbuhu fil-zalməi və fil-ramda. Deyir ki, bəlkə bir uzun qulaq alasan, qaranlıqda və yaxud da o daşlıq, tikanlıq yerləri ötmək üçün istifadə eləyəsən, minəsən. Qaləmə yəsurruni ənə mənzili ilə cəmbil məscidi, inni uridu ən yuqtəbəli məmşəyə iləl məscidi və rücu'i idə racaqtu ilə əhli. Deyir, mənə daha sevimli olan odur ki, mən məscidə ayaqla gedim və bu addım saylarıma görə isə, mənə savab yazılsın və həmçinin də döndüyümdə də həmin addım saylarıma görə mənə savab yazılsın. Peyğəmbər sallallahu aleyhi və səlləm demişdir ki, qad cəmə Allahu ləkə dəlikə kullu. Çünki Allah Taala sənin üçün bu xeyirlərin hamısını bir yerə gətirmişdir. Və bir insanın uzaqda yaşayıb da cəmaat namazlarına davamiyyətli olması
Bu onun için daha xeyirlidir. Gedəndə də, qaydanda da onun addımlarına nədir? Savab yazılır və yaxud da günahlar pozulur. Və Peyğəmbər sallallahu aleyhi ve sellem namazlara insanları təşviq etməsi bu şəkildə və ələ xüsus da fəcr və işa namazına bu göstərir ki, cəmaat namazı nə qədər əhəmiyyətli bir şeydir. Nə qədər əhəmiyyətli bir şeydir. Osman ibn Affan radiyallahu anhu deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellemi belə deyərkən eşitmişəm. Mən salləli işəə fi cəmaətin fə kəənnəmə qamə nısfəlleyl. Kim işanı cəmaatla qılarsa, sanki gecənin yarısını namazda keçirtmişdir. Baxın, bir dənə işan namazını cəmaatla qılmaq, sanki gecəni namazda keçirtmişsən. Və mən salləs subhə fi cəmaətin fə kəənnəmə salləlleylə kullə. Kim əgər süb namazını cəmaatla qılarsa, sanki bütün gecəni namazda keçirtmişdir. Baxın, subhanallah. Bax, bu heç də o demək deyil, bunu edirsənsə gecə namazını tərk edəsən, yox. İbadətlərin savabı yazılır, bu öz yerində. Başqa bir fayda burada nədir? O əməlin özün eləyəndə, o əməlin əsəri izi qalır insanın qəlbində və bədənində və əməllərində. Ona görə əməlin özü başqa, özündən gələn savab və başqa əməl gələn onun savabı dərəcəsində verilir insana, bu da tamam başqa bir şeydir. Yəni, İxlas surəsi Quranın 3-də 1-idir. Onda biz 3 dəfə İxlas surəsini oxuyaq, deyək ki, Quranı oxuduq bəsdir. Məl bütün Quranı oxuyanla qəlbində olan o mütməinli, səkinət 3 dəfə İxlas surəsi oxuyanla neyin ola bilər? Amma baxmayar ki, savabı qazanır. Çünki Quranın 3-də 1-idir. Bu da Allahın lütfündən və kəramındandır. Əbu Hüreyrə radiyallahu anhu rəvayət edir ki, Allah Rasulü sallallahu aleyhi və səlləm belə dedi. İnnə əthqələ salətin aləl münafiqinə salətul işai və salətul fəcr. Münafiqlərə ən ağır gələn namaz işa və süb namazıdır. Və həqiqətən də nəfsi ağır gəlir. Münafiqləri də o içindən təşviq eləyən iman təqva olmadığına görə onlara ağır gəlirdi. Lakin müminə içindən təkan verən iman və təqva olduğuna görə müminin əksinə o namazlardan ləzzət alır və həzz alır. وَلَوْ يَعْلَمُونَ مَا ف۪يهِمَا لَأَتَوْهُمَا وَلَوْ حَبُوَنْ Deyir, əgər siz işa və sübdə olan fəzilətləri bilsəydiniz, iməkləyərək də olsa gələrdiniz. وَلَقَدْ هَمَمْتُ أَنْ أَمُرَ بِالصَّلَاةِ فَتُقَامْ Deyir, az qaldım ki, namaz qılmağı əmr eləyən və iqamə verilsin. ثُمَّ أَمُرَ رَجُلًا فَيُسَلِّ بِالنَّاسِ Sonra bir kişiyə namazı qıldırmağı əmr eləyən. ثُمَّ أَنْتَلِقُ مَعِي بِرِجَالٍ مَاهُمْ حَزْمٌ مِنْ حَتَبٍ إِلَى قَوْمٍ لَا يَشْحَدُونَ الصَّلَاةَ فَأُحَرِّقُ عَلَيْهِمْ بُيُوتَهُمْ بِالنَّارِ Və sonra deyir, bir neçə kişi də yanıma götürüm, gedim cəmaat namazına gəlməyən insanların evin tonqalla yandırım. Əlimizdə odun parçaları götürək, gedir onların evini yandıram. Baxın, görün Peyğəmbər sallallahu aleyhi ve sellem cəmaat namazını tərk eləyənə necə pis baxardı. Çünki o vaxt onu tərk eləyənlər münafiqlər idi. Yoxsa Peyğəmbər sallallahu aleyhi ve sellem müsəlman evini yandırardı, hər şey. Çünki münafiqlər idi, ona görə Allah qorusun, bu günləri kim ki fürsət olduğu halda cəmaat namazlarını qaçırdırsa, ələ xüsus da sübh və işa namazı bilsin ki, onda artıq münafiqin şöbələrindən vardır, nəuzu billah. İmam İbn-i Dəqiq Əli'id rahiməhullah deyir ki, Xussatil işa'u vəl-fəcru li əhədi əmrin. İşa və sübh namazı ona görə məxsusləşdirilmişdir ki, burada iki səbəb vardır. Onlar qaranlıq vaxtı əmr olunmuşdur deyə, və insanlar da onların ora getməsini görmürdülər deyə onlar onu buraxırdılar. Demək, işa və sübh namazı qaranlıq zülmət vaxtıdır. Qabaqda biz kimi işıqlar falan yox idi axı. Və onlar da daima qılanda eləyəndə də özlərini göstərmək üçün gəlirlər mitdə. İşada sübhdə də onları görən yoxdursa nə var gedirəm. Ha, görsünüz. Ona görə Allah Taala Nisa surəsində buyurur ki, 142-ci ayədə وَإِذَا قَامُوا إِلَى الصَّلَاةِ قَامُوا كُسَالَ يُرَاُونَ النَّاسِ Onlar namaza qalxdıqda tənbəlliklə qalxar və bunda özlərin göstərərlər. İşa və sübh namazı da qaranlıqda olur. Onları zaten görən yoxdur. Həmçində nəfsə ağır gəlir. Ona görə getmirlər. Amma başqa namazlara gəlirlər ki, cəmaat görsün ki, bunlar da möminlərlə bir yerdədirlər. Başqa bir səbəb ondadır ki, Başqa səbəb ondadır ki, işa namazının vaxtı və yaxud da sübh namazının vaxtı yay vaxtında olanda, yay fəslində olanda daha doğrusu, insanın bu vaxt daha dincəlməyə meyilli olan vaxtıdır, daha çox ehtiyac duyduğu vaxtdır.
Çünki yay vaxtı işa namazını vaxtın gözləmək və sübh namazı vaxtı, gecə vaxtı oyanmaq çox ağır gəlir nəfsə. Çünki insanlar işləyirlər, yorulurlar, düzdürmü? Gün uzundur, gecə qısadır. Və insanın ən şirin vaxtı da işadan sonradır, vaxt işa vaxtıdır, yatmaq gəlir. Bir də ki, nə vaxtı? Sübh namazı vaxtı. Və ona görə münafiqin də az öncə dediyim kimi, içindən onu tərif edən iman, təqva təkanı olmadığına görə onlara nə deyir? Bu namazı qılmaq çətin gəlirdi. Və ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem deyir, elə belə yerə demir ki, kim işa namazını qılarsa, tök gecəni namazda qılmış kimidir. Gecənin yarısı namazda keçirmiş kimidir. Və kim sübhü cəmaatla qılarsa, bütöv gecəni namazla, cəmaatla keçirmiş kimidir.